Kəlbəcər və Ağdərə uğrunda gedən döyüşlərdə iştirak etmişəm. Atam 1990-cı ildən 1996-cı ilə kimi 1-ci Qarabağ müharibəsinin iştirakçısı olub. Mən yaxşı kişinin oğluyam. Kanalımıza müraciət edən Tural Hüseynəliyev bildirir ki, atası 1-ci Qarabağ döyüşlərində yaxından iştirak edib. Özü isə 44 günlük vətən savaşında Kəlbəcər, Ağdərə uğrunda gedən döyüşlərdə iştirak edib. O deyir ki, işlə təmin edilməsi ilə bağlı müraciət etsə də indiyə dək iş tapa bilməyib. Bildirir ki, Laçın rayon icra başçısı onu işlə təmin edəcəyini bildirsə də aylardır bu vədlərə əməl etməyib. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Mən Hüseyn Əliyev Tural Əloğlu, 44 günlük vətən müharibəsi iştirakçısıyam. Kəlbəcər və Ağdərə uğrunda gedən döyüşlərdə iştirak etmişəm. Kəlbəcər uğrunda gedən döyüşlərdə fəal iştirak etdiyim üçün Cənab Prezident İlham Əliyev tərəfindən Kəlbəcərin azad olunmasına görə medalla təltif olunmuşam. Bildirmək istəyirəm ki, bir il bundan qabaq atamı xərçəng xəstəliyinə itirmişəm. Atam 1990-cı ildən 1996-cı ilə kimi 1-ci Qarabağ müharibəsinin iştirakçısı olub. Mən yaxşı kişinin oğluyam. Laçın rayon icra hakimiyyəti məni 5 ayda aldadır. 1-ci müraciətimdə mənə söz verdi ki, səni bir ayın içində işlə təmin edəcəm. Mənim ailə vəziyyətimi də danışdım, onun maddiyyatımı da dedim ki, dolana bilmirəm. Mənim dolanışım yoxdur. Mənə dedi, bir ayın müddətində səni işlə təmin edəcəm. 5 aydır ki, mənə yola verirlər. Hər gün bir yalan, hər gün bir fırıldaq danışırlar. Elə bir mollalıq eləyirlər o məhsəni. Qapıdan içəri girsən, dil və ağzını bağlayırlar. Nə işini deyə bilmirsən, yalandan səni göndərirlər, yola verirlər, çıxır gedirsən. Laçın rayon icra başçısı mənə deyir ki, gözləyə bilmirsənsə, ged işğal olunmuş ərazilərdə işlə. Elə sən yaxşı icra başçısansa, elə sakinlərin qeydinə qalansansa, minlərcə xidmətə getməyən sakinlər var. Hər bir xidmətdə belə olmuyor. Sağ, əli sağ, qolu sağ. Göndərə bilsən, onları göndər. Cibinə mırt yerə kart alıb qoyanları göndərə bilsənsə, göndər orada işləsin. Bu, mən və digər, məndən başqa yüzlərcə, minlərcə veteranlar var, qazilər var. Onların, siz məmurların üzərində böyük haqlar var, onların haqqına girməyin. Onların haqqına girənin gözündən gəlsin, bəbəyindən çıxsın. Siz mənim haqqımı girə bilmirsiniz. Mən haqqımı tələb qoyanda mən idim orada əziyyət çəkən. Siz gecəni səhərə kimi rahat yatanda, mən gecəni səhərə kimi Ömər Aşrında düşmənlə üz-üzə mina təmizləyirdim orada. 5 dəqiqə sonramda bilmirdim, öləcəm yoxsa qalacaq. Mən buradan səslənirəm yuxarı başda oturan məmurlara, cənab prezidentə, cənab İlham Əliyevə. Laçın rayon icra hakimiyyəti elə bir şərait yaradıb ki, məni görən, tanıyan hər bir kəs mənə deyir ki, sən niyə belə edirsən, sən anın kənd sovetində xadiməsi işləyir. İcra başçısı sənin anavı işdən çıxardacaq, sən belə haqqını tələb eləmə. Bu nə deməkdir? Mənim anam kənd sovetində xadiməsi işləyir, 280 manat maaş alır, bu aydan o əyə mən onun iynə dərmanlarını onu çıxışdıra bilmir. Dərəbəylikdir mənim anamı işdən çıxarsınlar. Neynəmək istəyirsiniz? Gözləyirsiniz, vadar edirsiniz ki, mən də gedim özüm öldürüm. Dolana bilmirəm də, mənə köməkli eləyin. Mənə Laçın rayon icra hakimiyyəti məcbur elədi ki, mən bu videonu çəkim. Niyə? Belə şeylərə nə gərək var ki? Öz əsəblərim də yerində deyil. Beyin cəhətdən də yüklənmişəm, psix cəhətdən də yüklənmişəm. Yəni, müalicəyə də ehtiyacım var. Xahiş edirəm sizdən artıq dərəcədə mənə köməkli. Qeyd edək ki, videoda səsləndirilən fikirlərə görə Kanal 13 məsuliyyət daşımır və qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırdır.